Şəmkir rayon polis şöbəsinin Kür polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində kultivasiya yolu ilə yetişdirilmiş çətənə kolları aşkar edilərək götürülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, polis əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Qəbələ rayon Nizkənd sakini Rizvan Abdullayev, Tovuz rayon sakini Elnur Hümbətov, Şəmkir rayon sakinləri Şahmar Hüseynov və Xəyal Həsənovun rayonun Qapanlı kəndi ərazisində xüsusi agrotexniki qaydada qulluq etməklə yetişdirdikləri narkotik xassəli çətənə kannabis bitkiləri aşkarlanaraq götürülüb. Əraziyə baxış zamanı oradan 345 ədəd ümumi çəkisi 121 kg 800 gram olan narkotik çətənə kolu, həmçinin həmin kollara xüsusi qulluq göstərmək üçün zəruri alətlər aşkar edilərək götürülüb. Dindirilmə zamanı saxlanılan şəxslər may ayında bir araya gələrək narkotik vasitə becərmək barədə qərara gəldiklərini etiraf ediblər. Əkməyə gedəndə yer tapıldı, qərarlaşdırıq, hər də əkilməli, getdik, təmizlədik, əkdik. Çəkimizin əşəni toxumları idi, məlum. Həşin ilə yiyib içmək məclisində oturmuşduq. Əkməkdən söz düşdü, mənim çəkdiyimizin əşəni toxumundan var. O məqsəddən elə çəkməyimiz olsun deyə əkdik, basırdıq. Qərara gəldi ki, bu toxumu da təşkil edə bilər. Rizvanla məsləhətləşdik, işte yeri göstərdim, əhdi mən də dedim, mənə də çəkmək üçün onlar da məsələn. Götürülmüş maddi sübutlar müvafiq ekspertizaya təqdim olunub. Faktla bağlı rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.